Allah dünyadan köçən bütün atalara rəhmət eləsin. Mən bunu öz atama yazdığım şeirdir. Yəni heç kəs kövrəlməsin də toyla. Şahin deyir, biz atamı hər fəsildə gözlədik. Heç olmasa bu baharı gəlmədi. Kim çağırdı, kim apardı bilmədik. Harayladıq, bizə çağrı gəlmədi. Qəlbimizi oda basıb közlədik. O getdiyi hər cığırı izlədik. Bayram günü süfrə açıb gözlədik. Dedik bu gün gələr barı. Gəlmədi. Əbədilik getdi, atam dönmədi. Daşa döndü, ha dindirdik dinmədi. Anam tənha kaman olub inlədi, harayladı. Küskün tarı gəlmədi. O getdiyi hər cığırı izlədik. O getdiyi hər cığırı izlədik. Qəlbimizi oda basıb közlədik. Bayram günü süfrə açıb gözlədik. Dedik bu gün gələr barı. Gəlmədi. Ata ruhun evimizdən ürkəkdir. Sanma sənsiz bir günümüz bəhbəhdir. Gecə gündüz gözlərimiz yol çəkdi. Gözümüzün intizarı gəlmədi. Biz atamı yaman vaxt itirdik, ay Zahid. Ona ölüm şərbətini içirdik. Bir il onun ad gününü keçirdik. Heç məclisin səbəbkarı gəlmədi. Razi neynə, həyat belə həyatdır. Bəlkə ona orada yatmaq rahatdır. Axşamamı işdən evə qayıtdı. Uşaqların babaları gəlmədi. Uşaqların babaları gəlmədi. Könlüm ata nəsihəti İsrail. Könlüm ata nəsihəti İsrail. Dillerine kurban olum aydada. İstemişim səhvimizə döyəsən. Ellerine kurban olum aydada.